Vüsal Qurbanovdur. Bədən tərbiyəsi və idman günü ilə əlaqədar idman ictimaiyyətinin nümayəndələri Fəxri Xiyabanı ziyarət ediblər. Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, Nazirliyin kollektivi, federasiyaların nümayəndələri, ümumi lider Heydər Əliyevin xatirəsini yad edərək məzarı önünə əşil qoyublar. Bugün eyni zamanda 10 nəfər fəxri bədən tərbiyəsi və idman işçisi, 19 mütəxəssis əməkdar məşqçi, bir nəfər isə əməkdar idman ustası adı ilə təltif olunub. Mükafatlandırılanlar sırasında boks üzrə olimpiya medalçısı Fuad Aslanov, Azərbaycanın 17 yaşa qədər futbolçulardan ibarət milli komandasının sabiq baş məşqçisi Təbriz Həsənov və millinin keçmiş qadın voleybolçusu Aksana Məmmədyarova da yer alıb. Onlara əməkdar məşqçi adı verilib. Qeyd edək ki, sabah ilk dəfə bədən tərbiyəsi və idman günü Naxçıvanda qeyd olunacaq. Daimi bu bayramı ölkə ilə, idmançılarla birgə qeyd edirik. 25 il bundan öncə ulu öndərimiz idmançılarla görüşüb, onların problemlərlə tanış olub və öz tövsiyələri verib. Sabahki günümüzü biz Naxçıvanda, ilk dəfə olaraq Naxçıvanda qeyd edəcəyik. Bildiyiniz kimi daimi bu bayram Bakı kənar parkında, bulvarda qeyd olunurdu. Həmin bir səfkidə, həmin bir formatda biz istəyərdik ki, Naxçıvan əhalisi, Naxçıvan idman sevənləri də biz